İndi biz bunun kənar hissəsini çox az bir şəkildə sulayacağıq ki, hər tərəfinə yapışsın bizim şəkər xəmirimiz. Baxın belə. Hər tərəfini sulayırıq. Hə, maketdə sulayırıq. Biskvitdə ehtiyac yoxdur. Orada zaten qanaj olur. O qanajda da nəmlik olur da. Qanaj yapışır o. Amma ehtiyac yoxdur orada. Amma burada mütləq biz onu sulamalıyıq ki, orada ora yapışsın. İndi prosto mənə kömək eləyərsiniz. Bizdən bu qaçar. Salə sən onu tut. Bura gətir. Hə, tut oradan. Bax, belə. Ha, gör, dibi oturdu oraya. Hə, belə qoydursun. Bu şəkildə. Bir də yapışdırım. Mənə bıçaq verin. Bunu buradan kəsim, düzəldim. Bu hissəsini. Tez bunu ütülüyürük bu hissədən ki, yapışsın. Buradan maneçilik törətməsin ki, mən burada arxa tərəfi düzəldim. Mənim telefonum olacaq. Üzürlü hesab edin. Tut. Bax, burada bizə mastika bıçağı lazım idi, rezak lazım idi. Qızlar, rezak verməliydiniz. Arxa tərəfi düzləşdirək. Artıqları çıxardaq. Rezak olanda daha tez kəsilir. İndi biz tələsdik rezak. İndi bu şəkildə buradan tuturuq, otuzdururuq. Bütün şəkər xəmirini maketin üzərinə yaxşı-yaxşı otuzdururuq. Üzdən bu şəkildə sığallayırıq. Əlimizi tamamilə torta və ya maket olsun fərqi yoxdur. Toxundurmuruq ki, barmaq izləri qalmasın və bizim tortumuz səliqəli olsun. Çünki insanlar birinci görüntüyə görə alırlar da, sonra dadı qiymətləndirirlər. Və hər ikisi bir yerdə vəhdət təşkil eləsə çox yaxşı olar. Ona görə birinci görüntü, sonra dadı dəyərləndirirlər. Arxa tərəfdə indi birləşməni göstərəcəm sizə. Elə birləşdirəcəm ki, heç nə bilinməsin. Biraz buranı sulamaq lazımdır. Burada quruluq qalıb, bu bura yapışmır. Baş hissəni kəsək. Bir dənə oradan təmiz şotku götür. Artıqları götürək. Bu hissədən şotku ilə yüngülvari suluyuruq ki, yox, fərqi yoxdur. Sizə necə uyğundursa, əsas odur, nəticə yaxşı olsun. Fərqi yoxdur. Baxın, mən hətta əlimlə toxunanda barmaqlarımı vurmuram. Əlimin orta hissəsindən. Çeviririk. Çox səliqəli şəkildə yuxarıdan kəsirik. Baxın, gördünüz. Bax, ümumiyyətlə yayanda elə yaymaq lazımdır ki, bir tərəfi böyük, bir tərəfi kiçik olmasın. Hamısı eyni yayılmalıdır ki, bura 30 duranda burada düz görünsün. Görürsünüz xətti necə hamısı eyni bərabərdə düz görünür. Çalışmaq lazımdır ki, düzgün yayasınız.